necə yazdan danışım ki vəziyyət şaxtalı qışlı. Necə mən bayram edim ki bir ananın göz yaşlı. Bir şəhid vermiş ananın ürəyin heç nə unutmaz. Onları heç kim unutmaz. Sigaret birbirinin ardına qəndən calanarmış. Atanın qəlbi yanan ateşə bağlı. Bugün Azərbaycanın Daxili İşlər Nazirliyinin daxili qoşunlarının əsgəri olmuş şəhidimiz Surpayzadə Cahangir Həsəmoğlunun cənnətdəki doğum günüdür. Bu münasibətlə şəhidimizin məzarını biz mədəniyyət işçiləri və Tərtər rayon icra hakimiyyətinin, Gənclər və İdman İdarəsinin, Tərtər rayon polis şöbəsinin, Azərbaycan Vətən Müharibəsi Veteranlar İctimai Birliyinin nümayəndələri ilə birlikdə ziyarət edərək məzarına gül dəstələri düzdük və ruhuna dualar oxuduq. Cahangir Surpayzadə 1996-cı il iyulun 9-unda Tərtər rayonunun Qaynaq kəndində anadan olub. Azərbaycanın Daxili İşlər Nazirliyinin daxili qoşunlarının əsgəri olan Cahangir Surpayzadə 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsi zamanı Füzulinin və Şuşanın azadlığı uğrunda gedən döyüşlərdə iştirak edib. Cahangir noyabrın 7-sində Şuşa döyüşləri zamanı şəhid olub. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların yerinə yetirilməsi zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Prezidenti İlham Əliyevin 15 dekabr 2020-ci il tarixli sərəncamı ilə Surpayzadə Cahangir Həsəmoğlu ölümündən sonra vətən uğrunda medali ilə təltif edilib. Eyni zamanda Füzulinin və Şuşanın azad olunmasında göstərdiyi şücaətlərinə görə Ali Baş Komandanın sərəncamı ilə Surpayzadə Cahangir Həsəmoğlu ölümündən sonra Füzulinin azad olunması və Şuşanın azad olunmasına görə medalları ilə təltif edilir. Allahdan bütün şəhidlərimizə rəhmət diləyirik. Üşüdər ruhunu hanlar, dolu gözlər, boş otaqlar. Uşaq ağlıyla nə bilsin ki, atam getdi qayıtmaz. Onları heç kim unutmaz. Onları kimsə unutmaz. Bu dərdi yazan sanmaq mı olar? Otsuz bu qədər yanmaq mı olar? Siz can verdiniz, bizlər yaşayar. Heç haqqınızı danmaq mı olar? Bu dərdi yazan sanmaq mı olar? Otsuz bu qədər yanmaq mı olar? Siz can verdiniz, bizlər yaşayar. Heç haqqınızı danmaq mı olar? Siz can verdiniz, bizlər yaşayar. Heç haqqınızı danmaq mı olar? Thank you.
yetərincə öz zəhmətləri, öz xidmətlərinə görə mükafatlandırır, dəyərləndirir. İndi bugün anamız təbii ki, şəhid anasıdır, təbii ki, onun bugün də ürək yanısı var, ancaq bugünləri o elə bir qəhrəman övladın, qəhrəman oğlun anasıdır ki, o bir ömür şərəflə, ləyaqətlə necə yaşamışsa bilindən sonra da həmən o şərəflə, ləyaqətlə Azərbaycanın ürəkli ən müqəddəs bayrağını qoynunda daşıyacaq. O, onun ona övladın anıya olan hədiyəsidir. Və bugün qeyd edirik. Bu, nəinki Tərtərin bütün Azərbaycan xalqının, Azərbaycan övladının cənnətdə olan ilk doğum günlərindən biri də Cahangir qardaşımıza qismət olur. Bizim heç birimiz o cənnətdə olan doğum gününü dadmamışıq, dada da bilməyəcəyik. Ona ancaq bu günləri və belə qəhrəman övladlarımız, qəhrəman şəhidlərimiz hiss edir, yaşayır. Ən böyük elə o dünyada da, burada da ən böyük hiss və duyğudur. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bu günləri dövlətimiz şəhid ailələrinə, qazilərə, veteranlara qarşı çox yüksək diqqət və davi göstərir. Bu gün Ali Başkomandanın sərəncamı ilə bütün respublikada həyata keçirilən, bu təbəqəyə qarşı yönələn bütün sahələr, işlər demək olar ki, rayon icra hakimiyyəti, polis şöbəsi və digər əlaqədar qurumlar tərəfindən demək o qeyri-şərtsiz əməl olunur. Yəni, bu bizim birinci mənəvi borcumuzdur, vicdanı borcumuzdur. Bu, həmçinin də bu bizim dəyərlərimizə, şəhidlərimizə olan borclarımızdır. Biz bunları unutmamalıyıq. Şəhidlər heç vaxt unutmaq olmaz. Çünki onlar, ümumiyyətlə biz istəsək də unuda bilməliyik. Onları yaşadan böyük Türk xalqı var, böyük Türk Azərbaycan dövləti var, Azərbaycan xalqı var. Allah bir daha rəhmət eləsin, gələn ayaqlarınız var olsun, bütün qalanların can sağlığı versin, əziyyət çəkmişsiniz. Başdır, başdır, hamının borcudur. Biz həqiqətən də, yəni bu insanların qanı və canı bahasına alınmış torpaqlarda düyün almaqçı uzaq gəzir. Düğünləri, övlaqlarımız artıq bir daha peşə kəsəsindən ayrılır. Düğünləri artıq biz gələcəyə baxırıq. Bizim növbəti hədəflərimiz millət olaraq, dövlət olaraq, ictimaiyyət olaraq biz artıq Türk torpaqları ilə qovuşmağa doğru gedirik. Sayəsində həll olundu. Biz artıq gələcəyə baxırıq. Biz artıq Azərbaycanın nəinki Qafqazda, bütün dünyada parlayan bir günəşə bənzəyən bir ulduza baxırıq. Hər birinizə bu yolda uğurlar diləyirik. Hər birinizə can sağlığı arzulayırıq. Allah cəm şəhərlərimizə də rəhmət eləsin. Amin. Allah rəhmət eləsin. Gözüm, qaç, gözüm. Allah rəhmət eləsin. Bir dənə basma. Atası əvvəzindən atası, burada atası demir. Bütün Ali Baş Komandanına tutmuş. İlham Əliyev cənablarına tutmuş, bütün polis əziyyəti çəkənlər, bu şəhidlərə kim hörmət qoyursa, biz Cahangirəyik bütün Azərbaycan uğrunda canı fəd etmiş şəhidlərə, kim hörmət qoysa, onlara biz öz minnətlərimizi bildiririk. Borcumuz da, borcumuz da. Yəni, biz vət,